Məktəblər başlayır, bağça dövrü başlayır və bütün anaların ən narahat olduğu şeylər uşaqların yoluxduğu infeksiyon xəstəliklərdir və eyni zamanda da ay uşağım bir həftədə gedir, artıq xəstələnib, bu aralıqlarla gedir, xəstələnir və yaxud da artıq payız sezondur və vaksinlərin, yəni peyvəndlərin vurulmasının aktuallaşması sezonudur. Və ən çox gələn suallar odur ki, siz uşağınızı peyvənd vurdurmuşsunuz. Ümumiyyətlə, peyvənd vurulmalıdırmı, yoxsa yox? Hələ də ən aktual mövzulardandır. Ona görə də qonağım Bahar Quliyevadır, epidemiolog. Xoş gəlmişsiniz, Bahar xanım. Elə ən aktual sualımla da girmək istəyirəm mövzuya ki, vaksin vurulmalıdırmı, peyvənd vurulmalıdırmı və ümumiyyətlə, peyvəndlərə qarşı bizdə niyə belə ikili münasibət var? Bəzi analar deyir ki, bəli, mütləq vurulmalıdır. Bəzi analar isə bunun qəti əleyhinədir. Yəni, bir ortası yoxdur bunun. Əslində, biz anaların, uşaqların xəstələnməyinin profilaktikası üzərindən əgər danışacaqsa, bu mövzuda ilk növbədə idarə edilə bilən xəstəliklərdən danışmalıyıq ki, idarə edilə bilən xəstəliklər deyəndə biz burada vaksinlə daha çox idarə etməyi nəzərdə tuturuq. Vaksinlər də bizdə milli peyvənd təqviminə uyğun olaraq aparılır. İlk növbədə burada hepatit B əleyhinə vaksinasiya aparılır. İlk günlərində körpənin verəm əleyhinə vaksinasiyası və hətta milli peyvənd təqvimində göyüs görək, difteriya, hepatit B, digər xəstəliklərdən qoruyan pentavaksin, pneumokok infeksiyasından qoruyan vaksinlər, həmçinin qızılca, paratit, məxmərək infeksiyalarından da qoruyan peyvəndlər milli peyvənd təqvimində yer alır. Hansı ki, siz dediyiniz kimi məktəb və bağça dövrünün başlaması ilə əlaqədar olaraq və bu qızılca, məxmərək, paratit infeksiyalarından qoruyan vaksin əsasən bu dövrə gəlir, təsadüf edir ki, uşaqlar artıq kollektivə doğru keçəcək və bir-birini xəstələndirməməkdən ötürü bu vaksinləri mütləq almalıdırlar. Hətta həmin müəssisələrə uşaqlar qəbul edilərkən onlardan yəqin ki, sağlamlıq arayışı tələb edilir ki, burada da onlar yer göstərilir və bu da ilk növbədə günümüzdə əslində valideynlərin mən deyərdim ki, əksəriyyəti peyvəndin əleyhinədir. Düşünürlər ki, peyvənd lazım deyil. Biz bunu hətta yetkin şəxslərində, işləyən şəxslərin COVID-19 pandemiyası dövründə də vaksinasiyadan imtina etməsi zamanı rastlaşmışdıq. Halbuki vaksinasiya körpəni həmin xəstəlikdən qoruyur və yaxud da əgər nadir hallarda həmin xəstəliyə yoluxarsa, onun minimum əlamətlərinin az olması şəklində keçməsinə köməklik göstərir ki, bu da onun sağlamlığında ağır fəsadlara yol açmır. Məsələn, əgər uşaq kollektivə daxil olur və qızılca paratit məxməri infeksiyası ilə qarşı vaksin alıbsa, bu onu o xəstəliklərdən qoruyacaq. Və yaxud da biz deyirik ki, adətən belə bir mif gəzir ki, böyük yaşlılar əgər qızılca və yaxud da digər uşaqlara aid infeksiyon xəstəlikləri böyük yaş dövründə keçirərsə, onlar ağır keçirdə. Bunu ağır keçirdə bilər, mən razıyam, amma baxmaq lazımdır ki, o uşaqlıq dövründə bu peyvəndləri alıbmı? Alıbsa, əlbəttə ki, o xəstəliklərdən qorunacaq. Məsələn, bir nümunə də gətirmək istəyirəm. Biz ailədə 4 övladı. Mənim bacılarım, qardaşım hamısı su çiçəyi infeksiyası tutdu. Amma böyük yaşlılar idi. Yəni, tələbə idilər artıq, hətta işləyirdilər. Amma mən də onlardan böyüyüm. Amma mənə keçmədi. Sırf evdə maskadan istifadə, onlar olan otağa keçməmək, təbii ventilyasiya. Yəni ki, profilaktika. Özümü qorudum ki, onlarla ünsiyyət kəsdim. Adətən belə deyirlər ki, əşi heç nə olmaz. Yəni, keçərsə də heç nə olmaz və s. Amma fakt odur ki, misal üçün, mən daha çox bunu müşahidə edirəm ki, öz klubumdan da. İnsanlara məsələ odur ki, insanlar anlamır ki, mövzu sənə nəsə olması deyil. Mövzu sənin keçiricilik qabili ki, bunu biz COVID dönəmində də gördük. Yəni, insan deyir ki, bir həftədir bitirmişəm. Amma halbuki bunun keçiricilik müddəti deyə bir reallıq var. Misal üçün, niyə görə su çiçəyi olandan sonra deyirlər ki, 2 həftə, 21 gün səhvələmirəmsə, bunun keçiricilik müddəti var. Və insanlar düşünür ki, özündə bittisə, bitti. Yəni, o şeyin sanki məsuliyyətinə girmirlərmiş kimi bir rəftarlar sərgiləyirlər və bunu da gətirib uşaqlara ötürəndə laqeyd bir ana uşağını 14-cü gündə göndərir, tutaq ki, halbuki 21-ci, 22-ci gündə göndərməlidir və avtomatik olaraq nə olur? Sistematik formada bundan buna keçirilməklik yaranır. Bəs belə nəzər alsaq ki, bu çox ciddi bir faizi əhatə edir. Belə olan halda valideynlər övladlarını necə qoruya bilərlər? Yəni, bir qoruyan tərəf yoxdur.
biz necə öz övladımızı qoruyaq ki, ola qeyd insanlara görə bizim övladımız elə infeksion xəstəliklərə bulaşmasın belə deyə. Əslində körpələr lap əgər doğulduğu dövrdən danışsa, o anadan uşağa keçən immunoqlobulinlər var ki, onu müəyyən müddət ərzində hələ bu vaksinləri almağa başladığı dövrə qədər onu müəyyən infeksiyalardan qoruyur körpəni. Ona görə həkimlər məsləhət görür ki, uşaqlar həyatının ilk 6 ayı ən azından 1 il müddətinə qədər ana südü ilə qidalansınlar ki, bu onların immunitetini də yaxşılaşdırır. Yox, əgər artıq uşaq bağça və yaxud da məktəbə qədər dövrə gəlib çatıbsa, məktəbə gedəcəksə, bu halda əlbəttə valideyn digər məsuliyyətsiz yanaşan tərəflərin cəzasını çəkir. Çəkməli olur. Bu zamanda biz övladımıza tapşırmada belə deyim, bildirməliyik ki, müvafiq simptomları olan şəxslərlə ünsiyyəti azaltsın və yaxud da əgər əslində çalışmaq lazımdır ki, xəstə insan özünü qorusun. Məsələn, müxtəlif qoruyucu vasitələrdən istifadə etsin. Yox, o əgər həmin tərəf istifadə etmirsə, ən azından sağlam tərəf bunu etməlidir ki, cürülmə, yoluxma ən azından aşağı səviyyədə. Onda belə çıxır ki, profilaktika fərqi yoxdur. Bu xəstə və yaxud da sağlam tərəf hər iki tərəfdə edərsə, belə deyim, hər iki tərəfdən biri edərsə, o zaman bu yoluxuculuq detalı azalır. Daha azalır. Əslində xəstə tərəfin məsuliyyətli davranaraq digərlərini xəstələndirməmək, yoluxdurmamağa çalışması bu daha məqsədə uyğundur ki, virus artıq onun və yaxud da bu xəstəliyi törədən törədici onun orqanizmindədir, ondan yayılır. Amma mən sağlam olduğum halda özümü qoruyursamsa, o xəstə adamın özünü qorumağı qədər effektiv deyil. Belə bir detal var ki, misal üçün, bağça və məktəb dönəmlərində, hələ xüsus uşaqların çox olduğu yerdə bit infeksiyaları və bilmirəm... Fetikulyoz. Məsəl üçün, bitə yoluxma. Məsəl üçün, bu il mən xatırlamıram ki, hansısa dövr olub ki, mən bu qədər bitə yoluxma haqqında eşidim. Hətta bizim pediatrımızda, məsəl üçün, mən uşaqları profilaktik yoxlanışa aparanda dedi ki, indi gəlmə, yəni bit infeksiyası çox yayılıbdır və ona görə də biz çox aşırı narahatıq. Ona görə lazımı qədərindən evdən müdaxilə edəcəyik ki, uşaq olan yerdə çox olmuyor. Və bunun artım səbəbi nə olur adətən? Çünki bit elə bir şeydir ki, bu xəstəyi ilə keçən bir şey deyil də, aktiv bir bit olmalıdır ki, o kiməsə keçsin və bildiyim qədərlə heyvandan da keçmir ki, məsəl üçün bizdə adətən ən çox yayılmış mif odur da ki, falan həyatda pişi ilə oynadı və sənə bit keçdi, komand, bu belə asan bir şey deyil. Bu mövzuda belə, əvvəldə də başlayanda dedim ki, idarə edilə bilən xəstəliklər var və bizim hansı ki vaksin aldıq, qorundu və idarə edilə bilməyən xəstəliklər var. Bu pedikulyoz həmin o ikinci deməli, qrupa aid edilir. Bura həmçinin bağırsaq infeksiyalarını da aid edə bilərik. Bu o deməkdir ki, orada artıq onun hansısa bir öncədən preparat yoxdur ki, onu qəbul edib qoruna bilir. Bunun üçün biz ilk növbədə şəxsi gigiyenamıza əməl etməliyik. Elementar çirkli nəyəsə toxunduqsa onu yumalıyıq. Çirkli oyuncaqlardan istifadə edilməməlidir. Bağçalarda çünki məsələn də və yaxud da kollektivdə hər kəs eyni şeyə müxtəlif vaxtlarda toxuna bilər və hər kəsin ona görə də qapı tutacaqlarına, məsələn, istifadə edəndə sanitar qovşaqdan mütləq uşaqlara əl yuma vərdişini aşılamalıyıq. Bunu biz yenə COVID-19 pandemiyasından nümunə gətirəcəm ki, orada da bu vərdişin çox gündəmdə olduğu bir dövr idi ki, bu insanların şəxsi gigiyenası ilk növbədə özünü qorumaqdan başlayır. Deyirlər də, insan özünün həkimidir. Həm uşaqlarımıza da onu tapşırmalıyıq ki, əgər sən xəstəsənsə, bilirsən ki, səndə bu hal var, mütləq qarşı tərəfləri qorumağa çalışmasın və bu məsuliyyət hissini aşılamaq lazımdır övladlara ki, onlar cəmiyyətdə bir məsuliyyətli şəxs kimi də formalaşsınlar. Əslində bu kimi nüanslarda hər hansı bir tərəfləri günahlandırmaq əvəzinə belə başa düşdüm ki, biz öz övladımıza da bu istiqamətdə məsuliyyətli olmağa aşılamalıyıq. Bəs o zaman bağırsaq infeksiyalarına toxundunuz bayaqları. Bağırsaq infeksiyalarının ən çox keçdiyi belə deyək də detallar məhz göyərti, meyvə, tərəvəz qidalanması zamanıdır. Və burada ilk, məsəl üçün, tutaq ki, bugün övladımız bağçaya gedir və biz %100 əmin deyilik ki, o bağçada göyərti həqiqətən təmiz yığılır, yoxsa yox. Bu uşaq bağçaya da getməlidir. Və orada o profilaktik detal nədir? Mən belə başa düşdüm ki, bağırsaq infeksiyası idarə edilə bilməyən infeksiyalar sırasındadır. Orada əslində, belə deyim, rotavirus məsələn infeksiyası var ki,
onun da vaksini müxtəlif ölkələrdə peyvənd təqviminə daxil edilib. Amma hal-hazırda bizim peyvənd təqvimində yoxdur. İndi inşallah gələcəkdə əgər bu istiqamətdə işlər gedib daxil edilərsə, nə xoş. Amma bizdə hələ peyvənd təqvimində olan peyvəndlərin belə deyim də, həyata keçirilməsinə çətinliklər yaranır. Çünki qanunvericiliklə bu vətəndaşın razılığı əsasında olur. O razılıq məsələsinə görə bizdə könüllü prinsipinə, deməli bu əsaslandığı üçün yəqin ki, bu növbəti mərhələlərin işidir. Amma dediyim kimi, ilk növbədə idarə edilə bilmirsə, mütləq şəxsi gigiyana, əl yuma olsun, siz göyərtini vurğuladınız. Məsələn, həmin o... Çünki mənim ən qorxduğumdur, yəni belə deyim də, göyərtidəki qədər təhlükəli bağırsaq infeksiyası mənə görə heç bir qidada yoxdur və çox qorxuram qidalardan o şeylərdən. Bəli, daha çox helmintozlar keçə bilir ki, mütləq valideyn evdə, məsələn, övladı üçün əgər meyvə, tərəvəz və yaxud da göyərti yuyursa, mütləq onu sirkəli suda da saxlayır. Mən bir dənə göyərti yuma videom var və milyondan çox izləməsi oldu o videonun və orada ən çox lağa qoyulan şey o idi ki, bu qədər çox göyərti yusam, yemək pişirməyə həvəsim ölər. Halbuki bu, o göyərti yuma prosesi təməl prosesi idi və mən həmin an nə düşündürür və deyirdim ki, ilk mümkün fürsətdə bu istiqamətdə spikerə sualımı verəcəm. Ki o da ora gələn rəylərə əsasən başa düşmək olur ki, heç də hər kəs göyərtini düzgün yumur. Yəni göyərtini 2 dənə suyun altından keçirirlər və düşünürlər ki, okey, su göyərti təmizdir. Və əslində orada o bakteriyaların qəribə adları var. Yəni onlar helmintozlar dediyim kimi daha çox torpaqda yetişən məhsullarda ola bilər. O da fikir verirsə göyərtilərin arasında torpaq hissəsi eyni, qalır. Eyni. Suya salanda artıq o sizin əlinizə də dəyir də. Ona görə maksimum çalışmaq lazımdır ki, göyərti torpaqda ümumiyyətlə bitən hər bir məhsul daha təmiz olsun. Bu məsələn əgər göyərtdən danışırsa burada helmintozlardan tutalım ki, siz qorunmuş olacaqsınız övladlarınızı və özünüzü də həmçinin. Bir də var ki, botulizm deyir. Bu, məsələn, pomidor bağlayanda deyirlər ki, pomidor turşusundan zəhərləndi. Əslində, botulizmdə ölüm verən infeksiyalar arasında daha çox yayılıbdır da, belə deyək. Amma bu, ev şəraitində konservləşdirilmiş məhsuldan keçdiyi üçün orada da o, məsələn, pomidor torpaqla çirklənmiş ola bilər ki, ev şəraitində bəli. Bu qaydalara düzgün əməl edilməsin və nəticədə botulizm hadisəsi baş versin onun qidalananlar arasında. Okey. Bəs bu istiqamətdə hər hansı bir, belə deyək, əgər bunun profilaktik tərəfinə yönəlsək, belə bu bağırsaq infeksiyası ilə bir şeydir ki, bu mütləq ki, hər hansı bir analizlər və s. müəyyən edilər də. Və, amma bizim, misal üçün, necə ki, 6 ayda bir gedirik qan, misal üçün, vitaminlər yoxlanmasına və s. Bunun üçün də hər hansı bir profilaktik tədbirlər varmı ki, biz onu öncədən görək, artıq sonuncu həddinə çatanda o prosesin üzərinə düşməyək. Əslində, helmintozlarla mübarizədə, belə deyim, siz daha çox bu nəcisin analizində rast gəlinə bilər. Daha dəqiq məlumatı oradan əldə etmək mümkündür. Nəinki qandan analiz versə, qanda sadəcə immunoqlobulinlər aşkar edilə bilər ki, bu sizə və yaxud da həkimə o qədər informativ məlumat verməyəcək və yaxud da müalicənin növbəti mərhələlərində daha informativ olacaq. Ona görə ilk növbədə çalışmalıyıq ki, daha çox rast gəlinir helmintozlarda hansı əlamətlər. Məsələn, necə qızdırma deyirik, da burada böyük, yəni yuxarı dərəcədə qızdırma olmasa da müəyyən dərəcədə hərarətin artması, məsələn, uşaqlarda tərləmə ola bilər, ağızdan suyun axması ola bilər. Siz səhərlər yatağı yığışdıranda görə bilərsiniz ki, balışlanıb. Yəni belə məlumat. İlkin əlamətlər. Bəli, təbii ki, həzm sistemi pozğunluğu əlamətləri nəndə rastlaşa bilərsiniz ki, bu artıq sizə siqnal verir ki, övlad narahatdır. Çox təşəkkür edirəm Bahar xanım. Çox həqiqətən düşünürəm ki, məktəbə başlayan və bağçaya başlayan dövrdə, əllərlə xüsusda bu ön payız dövründə xəstəliklərin artdığı, infeksiyaların yayıldığı bir dövrdə düşünürəm ki, analar üçün gözəl bir istiqamətləndirici detal oldu. Son sözü sizə verəcəm, daha sonra podkastımızı yekunlaşdırırıq. Mən də çox istəyərdim ki, valideynlər və yaxud da övladların, uşaqların qeydinə qalan hər bir şəxs onları qorumağa
bir vəzifə kimi özlərində hiss etsinlər və əgər körpü özü razılıq verə biləcək səviyyədə deyilsə belə, onun həyatının gələcək mərhələlərini düşünərək onu sağlam həyata aşılasınlar. Çox təşəkkür edirəm. Belə nincə mamalar, əgər mövzu ilə bağlı fikirləriniz və təcrübələriniz varsa, o zaman aşağıda rəy bölməsində yazmağı unutmayın. Nincə Mama podcastına dəstək olmaq üçün isə izahat hissəsində Kofi al linkinə keçərək, mənə kofi ismarlayaraq bunu edə bilərsiniz. Növbəti Nincə Mama podcastlarında görüşənə qədər. Hələlik!